Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində iri çaplı pulemyotlardan da istifadə etməklə sutka ərzində atəşkəs rejimini 36 dəfə pozub. Müdafiə Nazirliyindən Yeni Avazkoma verilən məlumata görə, Ermənistan Respublikası Berd rayonunun Masiskeyf və Çınari kəndlərində yerləşən mövqelərdən Tovuz rayonunun Ağdam və Koxanəbi kəndlərində yerləşən mövqelərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Göyarx, Ağdam rayonunun Yusifcanlı, Mərsili, Xocavənd rayonunun Kropatkini, Füzuli rayonunun Aşağı Veysəlli, Qaraxanbəyli, Horadiz. Cəbrayıl rayonunun Nüzgar və Mehdili kəndləri yaxınlığında həmçinin Tərtər, Ağdam, Xocavənd və Füzuli rayonları ərazisindəki adsız yüksəkliklərdə yerləşən mövqelərdən də ordumuzun mövqeləri atəşə tutulub.